İngiltere Şampiyonatı'nda 15. turun son iki görüşü gözlənilməz nəticələrle dikkat çekip. Mövsümə yaxşı başlasa da, son maçlarda ardıcıl hal itirən Tottenham West Ham'ı qəbul edib. Tottenham Hotspur Stadium'da keçirilən London derbisində hesabı 11. dəqiqədə mahmızlar açıblar. Cristiano Romero'nun qolu sayəsində Tottenham fasiliyə irəldə yollanıb. Ancaq çekici döyənlər dönüş edə biliblər. Əvvəlcə 52. dəqiqədə Jared Bowen hesabı bərabərləşdirib. 74. dəqiqədə isə James Ward-Prowse West Ham'a qələbə qazandıran qolun müəllifi olub. 2-1 hesabı ilə güclü olan West Ham 9-cu pillədə qərarlaşıb. 5 oyundur qalibiyyətə həsrət olan Tottenham isə 27 xalla 5-ci yerdədir. Digər görüşdə Newcastle səfərdə outsiderlərdən Everton'a gözlənilmədən böyük hesabla uduzub. Goodison Park'ta baş tutan qarşılaşmada bütün qollar 2-ci yarda qeydə alınıb. Dwight McNeil, Abdullah Dukure və Betur'un topları ilə Merseysaylılar 3-0 hesabı ilə qalib gəliblər. Federasiyanın qərarına əsasən 10 xalı silinən Everton hazırda 10 xalla 17-ci yerdədir. Newcastle isə 26 xalla 7-ci pillədədir.